Quba rayonunda üzücü hadise baş verib. Belə ki, Quba'nın ikinci Nigari kəndində bir neçə gün əvvəl 2009-cu il təvəllüdlü Gültəkin Orucova itlərin hücumuna məruz qalıb. Həmin gün küçə itləri Gültəkinin yaşadığı evin həyətinə doluşub və qıza hücum ediblər. İtlər Gültəkini dişləməsə də qız möhkəm qorxub. Hadisədən sonra gizli xəstəlik keçirən Gültəkinin səhhəti kəskin pisləşib. Əvvəlcə Qubadakı xəstəxanaya çatdırılan Gültəkin daha sonra isə Bakıda tibb müəssisələrinin birinə gətirilib. Lakin həkimlər onun həyatını xilas edə bilməyib. Məlumat üçün qeyd edək ki, Gültəkin Orucova 2-ci Nügədi kənd bir saylı orta məktəbin 8-ci sinif şagirdi olub. Allah rəhmət eləsin.